Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyanı ölkəni vətəndaş müharibəsinə sürükləməkdə ittiham edib. Öz tərəfdarları qarşısında çıxışında Sarkisyan Paşinyanı provokasiyada günahlandırıb. Bu adam açıq şəkildə deyir ki, əgər 60% səs toplamasam problem yaranacaq. O nə istəyir, onu da edir. Siz görürsünüz ki, əlində nə var? Sarkisyan Paşinyanın əlində çəkiclə çıxış etməsinə işarə edərək deyib. Sarkisyanın sözlərinə görə bu çəkicin kim üçün olduğunu müəyyən etmək lazımdır. Hər şeyi gördük. Müharibədə məğlubiyyəti, minlərlə gəncin ölümünü. Nə qaldı? Yalnız vətəndaş müharibəsi. Qoy bunu da göstərsin, deyə Sarkisyan sözünə əlavə edib. Qeyd edək ki, Ermənistanda 20 iyuna təyin edilən seçkilərlə bağlı təbliğat, qarşıdurmalar, təhqirlər və ağır ittihamlarla müşayiət olunur.